Haftakahta üstlüğünü devam edirik. Əvvəlki, bundan öncəki dərsimizdə öyrəndiyimiz alətlərlə bir neçə dənə obyekt seçək. Demək, boksu seçirik. Gəlin millimetrlə seçək, ona görə kiçiltməliyik. E-lentə seçib 1 metr, yəni 1000 millimetr uzun olsun. Metr yarım eyni olsun. Hündürlüyü olsun 2 saat, yəni 20. Belə bir boks çəkdik. Hələ ki fəzada çəkirəm, sonra müstəvidə də çəkəcəm. Yenə boksu götürürəm. Baxın, bunun üzərinə gələndə tam olaraq üzərin üzündə çəkir, yəni səhtində çəkir. Ona görə ki, bizdə burada əmrimiz aktivdir. Yəni üstündə çəkmə əmrimiz aktivdir. Məsələn, buradan götürdük. E lentə seçib yazıram 40, enter, 40, enter, hündürlüyünü yazıram 85. Yəni 850. Baxın, belə bir boks çəkdik. İstiqamət aşağıya verdim deyə aşağıya doğru getdim. Sonra buna topdan baxıb boş baxıb burada baxın, bizim birinci iki dəfə öyrəndiyimiz mirror aləti var. Seçib əksinə bu xətt boyunca da aşağıya fırlada bilərik. Fəzada baxsaq baxın, belə bir stol oldu. Yəni öyrəndiyimiz obyektlərlə müxtəlif modellər işləyə bilərik. Yenə topdan baxıram. 2D ilə baxıram. Gəlirəm 3D tulsa. Məsələn, yenə boks çəkirəm. Metr yarımı. Burada hökmən boksla çəkiriksə L, N tə vurmalısınız ki, hündürüyü də verə bilər. Metr yarım uzunu, eni 1 metr, hündürüyü 20. İndi artıq bunun ayaqlarını çəkirəm silindirinə. Buradan vurdum. Radius olsun məsələn 20. 20 azdır. Gəlin 4 cm verək radius. Hündürüyü olsun 850. Standart üst oluruz. Mirror klaviaturadan da götürə bilərik. Ya buradan da götürə bilərik. Mən klaviaturadan götürürəm. Mirror. Seçdi, enter. Bunu mərkəzdən bura atdıq. Fəzada baxsaq, stolun üstü aşağıda olacaq. Çünki biz müstəvidən Z toxuna görə hündürlükləri verdik. Sonra move alətini seçib klaviaturadan götürürəm. Move. Bunu da yuxarına qədər qaldırırıq. 850. Baxın, belə də seçmək olur. Sonra boksla nə seçmək olar? Gəlin topdan baxaq buna da. Boksu seçirik, çəkdik buradan. Məsələn, 2 metr. Hə, LNT vurmağı unutmayın, çünki biz hündürlüyü də yazacaq. E lentə 2 metr uzun olsun, 30 sant qalınlığı olsun, 90 sant, yəni 9 millimetrdə hündürlük olsun. Bu hissəsini çəkdik. Buradan bunun qarşısında bir dənəsini çəkirəm. Yenə E lentə 2 metr uzunluğu olsun, 75 eni olsun, hündürlük olsun 45. İstəsəniz boş baxarsınız ki, bunu rahat görə bilərsiniz. Bir dənəsini də çəkirəm buradan. E, lentə. Demək, eni olsun 30. 30 deyəndə, yəni 300 çəkməli deyəsində. E, lentə. 300. Yuxarı 75. Hündürlük olsun 65. Sonra mirror seçib bu hissəsində çevirəm bura. Fəzada baxanda birinci dolu baxırıq. Fəzada baxırıq. Baxın, belə bir divan forması oldu. Bunun da kənarlarına yumşaqlıq vermək üçün 2D-də öyrəndiyimiz fillet ki var. Filleti seçib R, N, T, yəni radiusa keçirəm.
Yazıram məsələn radiusu 12. Yəni 120. İri eləmək lazımdır ki, bura 300 deyil. 300-ün yarısından çox olmasın. Məsələn, maksimum hər iki tərəfə vermək istəyirsə 150 verə bilər. Tini seçirik. Bax, tini seçib 2 dəfə end. End-ən vuran obyekti təkrar götürür. Baxın, bir dəfə filleti götürmüşəm deyə artıq mən end-ən vuranda filleti götürür. Seçirəm, 2 dəfə end-ən vuran avallığını verir. Rəng də vermək istəsəniz, seçirsiniz. Buradan rəngini dəyişə bilirsiniz. Hansı rəng istəyirsiniz. Bax, bu tip obyektləri 3D ilə çəkmək olar. Nasıl məsələn bir? Ancaq bir məsələ var. Obyektləri buradan 3D-nin özündən də birbaşa çəkmək olar. Və yaxud da ki, biz 2D-də çəkdiyimiz obyektləri də üstəyə çevirə bilərik. Məsələn, həminki stolu çəkmək istəyirəm, ancaq 2D ilə çəkirəm. Düz bucaqlı ilə çəkdim, tutaq ki, 2 metr. Biz artıq elintə vurmayacaq. Burada bilirsiniz ki, birbaş uzunluğu yazırıq. 2 metr. Tabla keçirəm, buraya yazıram. Eni də olsun 1 metr. Belə bir 2D stol masanın üstünü çəkdik. İndi silindrinə çəkirəm. Buradan ölçü də götürə bilərsiniz yuxarıdan aşağı xətinə. Mən təxmin bura qoyuram. Radius olsun 40. Fəzada baxsaq, nə var baş verir burada? 3D deyil, bu 2D obyektidir. Gərək bunlara hündürlük verək. 2D-də çəkilmiş obyektə hündürlük vermək üçün extrude var. Baxın, buradakılar özü 3D obyektidir. Ancaq extrude isə 2D-də çəkilmişə hündürlük verir. Yəni, extrude seçib, silindri seçirəm. Hündürlük demişdik 850. Təkrar extrude seçirəm və yaxud da klaviaturada enter vuranda extrude götürür. Bunun da hündürlüyünü verirəm, məsələn 20. Gördünüz, 2D-də çəkdiyim obyekti elədim, 3D. Yenə də üstdən baxıram. Boş baxıram. Home bölməsində mirror seçib, bunları yenə iki tərəfə çevirirəm. Sonra move alətini seçib, bunu da 85 qaldırıram yuxarı. Gördüyünüz bayaqçından fərqli olaraq indi biz 2D-də çəkilmiş obyekti üstəyə çevirdik. Demək, extrude-un mahiyyəti nə oldu? 2D obyektini üstəyə çevirir. Yəni 2D obyektimiz nə formada olur olsun. Tutaq ki, belə bir formada olsun. Belə bir obyekt. Əgər bunu biz 3D-də görmək istəyiriksə, çünki bu tip obyekti yoxdur axı 3D-nin içərisində. Burada yoxdur. Belə bir obyekti üstəyədə görmək istəyirsinizsə, extrude seçirsiniz. Obyekti seçib, entə hündürlüyünü lazımı qədər yazırsınız. Məsələn, 1 metr. 2D obyektini 3D obyektinə çevirən əslində 2 alətimiz var. Biri extrude-dur, biri pressbull-dur. Məsələn, bir dənə də 2D obyekti çəkirəm. Əgər bu obyekti də biz 3D-yə çevirmək istəsək, yenə də extrude-una da çevirə bilərik. Və yaxud pressbull-u seçib obyektin içərisindən götürüb hündürlüyü yaza bilirsiniz. Bunların indi fərqli cəhətləri var. Nədir? Pressbull-un bir üstün cəhəti odur ki, həm 3D-yə çevirir, sonradan istəsən bunu artırıb azalda bilirsən. Yəni, 3D obyektini sonradan müdaxilə eləmək olur hər hansı bir hissəsində. Baxın, nə ilə? Pressbull-la. Hətta buradakı nə deyiləmək olar. Yəni, istənilən üstə obyektini pressbull həm 2D obyektini üstəyə çevirir. Həmçinin də 3D obyektinin hər hansı bir tərəfinin ölçüsünü təkrar dəyişməyə imkan verir. Bir də bir fərqlər var. Məsələn, biz tutaq ki, obyekti xətlə çəkmişiksə, yəni line-lə çəkmişiksə, buradan belə. Burasına bir arc vermişik. Məsələn, belə. Bir də burasını belə birləşdirmişik. İndi istəyirəm bunu 3D-yə çevirəm. Gəlin, baxaq fəzada. Əgər bunu extrude-la çevirmək istəsək,
Ekstrud ancaq bunun xəttlərinə hündürlük verə biləcək. Baxın, içərisi boş qalır. Ona görə ki, bu obyektimiz qapalı şəkildə deyil. Yəni, bunlar ayrı-ayrıdır. Baxın, seçirəm ayrı-ayrı. Gərək bunları birləşdirək. Birləşdirmək üçün də nəyi öyrənmişdik? Home bölməsində Join. Join-i seçib, hamısını seçib enta vuranda bu obyektlər bir-birinə birləşir. Baxın, indi artıq qapalı obyektdir. İndi ekstrud verə bilərik. Demək, ekstrudda nə oldu? Obyekt qapalı olmasa, ancaq xətlərinə hündürlük verir. İndi Ctrl-Z-lə arxaya qayıtdım. Obyekti qapalılıqdan çıxartdım. Ancaq press pull-da isə ekstruddan fərqli olaraq. Obyekt qapalı olmasa da ona hündürlük vermək imkanı var. Baxın, gördünüz, yəni obyekti join eləməyə ehtiyac yoxdur press pull-da. Press pull-un üçüncü funksiyası da var. Nədir? Tutaq ki, bir box seçmişəm. Bir divarım var. Bu divarın səhtində bir 2D obyekt çəkirəm. Məsələn, bu səhtdə bir 2D obyekt çəkdim. Bir dənə də burada çəkirəm. Həmçinin də press pull-un funksiyası odur ki, 3D obyekt üzərində çəkilmiş 2D obyektini qarşı tərəfə çəksəm həcm verəcək, arxaya çəksəm yerini kəsəcək. Baxın, qarşıya çəkirəm, həcm verir, arxaya çəkirəm, yerini kəsib boşaldır. Yəni, bu da press pull-un bir özəl funksiyasıdır. Necə elədi? 2D, 3D obyektindən 2D obyektini kəsib çıxartdı. Əgər yox, çəkdiyimiz 3D obyektinin üzərində də başqa bir obyekt varsa, o da 3D-dirsə, onu press pull kəsmir. 3D obyektindən 3D obyektini kəsən subtractdır. Subtractı keçib, seçib, əsas obyekti seçirsiniz, enter vurub, kəsib çıxan obyekti seçirsiniz. Baxın, bu artıq 3D-dən 3D-ni kəsdi. Yaxşı, növbət dərs davam edərik.